Göyçayrayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan şəxslər saxlanılıb. Rayon polis şöbəsinə daxil olmuş məlumatla əlaqədar keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər məhkum olunmuş Turqut Fətəlizadə, Fəyyaz Hüseynov və Nüsrət Mustafayev şübhəli şəxs qismində saxlanılıb. Şəxs axtarış zamanı Turqut Fətəlizadənin üzərində daşıdığı telefon torbaya baxış keçirilərkən 2 kilogram 515 gram qurudulmuş marixuana, 215 gram heroin, 352 gram triyek, 100 gram metamfetamin və 79 ədəd metadon həbləri aşkarlanaraq maddi sübut kimi götürülüb. Aparılan araşdırmalar zamanı həmin şəxslərin narkotik vasitələri və psixotrop maddəni xarici ölkələrdən birinin vətəndaşından onlayn yolla aldıqları məlum olub. Belə ki, Fəyyaz Hüseynov tanışı Turqut Fətəlizadə ilə telefonla əlaqə saxlayaraq həmin xarici ölkə vətəndaşının Göyçay rayonu Qarayazı kəndi ərazisində narkotik gizlətdiyini bildirib və onu götürüb aralarında bölməyə təklif edib. Bu məqsədlə Turqut tanışı Nüsrət Məmmədovla birgə Şamaxı rayonuna gəlib və burada Fəyyaz Hüseynovla görüşdükdən sonra birgə Göyçay rayonuna gediblər. Narkotiki əvvəlcədən bildikləri yerdən götürüb öz aralarında bölərkən polis əməkdaşları tərəfindən elə iş başında yaxalanıblar. Onlar saxlanılarkən müqavimət göstərməyə çalışsalar da polislərin çevikliyi nəticəsində zərərsizləşdirilərək şöbəyə gətiriliblər. Göyçayına Arun nə qədərdir, neçə saatda çata bilərsən? Dedim 2 saat. Dedi, bəs orada bağlama var, ged onu götür. Qara Məryəm. Bir dəfə, bundan əvvəl də bir dəfə olmuşdu İranlı. Şəhərdə zəng eləmişdi, gedib Yasamaldan götürmüşdü. Bu dəfə necə, kimlə getdiniz, necə oldu? 100 tanışım vardı, Turqut adında. Ona zəng elədim, o gəldi mənə rayondan götürdü. Gəldi, İranlı da mənə şəkildə atmışdı. Konumuza atmışdı, bəs bağlama orada. Gəldim, düşdüyüm oxşumu orada mən tapa bilmədim. Axtardım, tapa bilmədim. Sonradan Turqut getdi. Tapıb bərcəmədə polis əməkdaşları tutdu. Xarici ölkə vətəndaşlarının birindən onlayn yolla narkotik vasitə alan həmin şəxslərin əsas məqsədi onu öz aralarında bölüb, daha sonra Respublikanın müxtəlif bölgələrində satışını həyata keçirmək olub. Lakin polislər tərəfindən keçirilən əməliyyat zamanı onlar elə iş başında yaxalanıb və saxlanılan zaman polis əməkdaşlarına müqavimət göstərməyə cəhd ediblər. Lakin polislərin çevikliyi nəticəsində onların bu cəhdinin qarşısı alınıb və hər üçü zərərsizləşdirilərək şöbəyə gətirilib. Hazırda faktla bağlı Göyçay rayon polis şöbəsində cinayətçi başlanıb, saxlanılan şəxslərin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir. Ayşə Məmmədli, Aqil Əsədov, Dünya TV.